Deməli, sual belə idi ki, pişik ağaca çıxmış və aşağı düşmür. Pişik ağacdan düşürmək üçün nə edərsiniz? 1. Ağaca çıxırsınız. 2. Ağaca nərdivan söküb çıxırsınız. 3. Gəl pişiyim deyə çağırırsınız. 2. Bir pişik tapıb ağacın altına gətirərsiniz. Və axırıncı isə xilasedici, bir qurtarıcı, bir qurumu çağırarsınız. Birinci cavabı kim yazıbsa, ağaca özüm yəni çıxardım. Cəsur və təşəbbüskarsınız. Yaxşı bir satış nümayəndəsi ola bilərsiniz. İkinci cavabı yazan yoldaşlar. Ağaca nərdivan söküb çıxardınız. Hədəfə necə və hansı üsula çıxa bilə, çata biləcəyinizi planlaşdıra bilirsiniz. İctimaiyyət əlaqələr rəhbəri vəzifəsində uğurla çalışa bilərsiniz. Üçüncü, gəl pişiyim deyənlər yoldaşlar. Saflıq dərəcəsində optimistsiniz. Nə edirsinizsə edin, nə barədəsə öz işinizi qurmağa cəhd etməyin. Yaxşı siyasətçi olar mı? Dördüncü, dişi pişik məsələsi. Öz işinizi qurub çox uğurlu və məşhur ola bilərsiniz. Bu bayaqları Gülnar xanım bildirdi ki, yaxşı deyir, bu bir siyasətdir, amma yazmadı onu. Axırıncı isə o xilasedici qurum məsələsinə gələndə isə məsuliyyəti başqalarının üzərinə atmağı yaxşı bacarırsınız. Sizdən yaxşı idarəçi çıxar.